Milli adet, ənənə, inam, əqidə, qan yaddaşı, mənəvi yaşarlıqdır. Bu baxımdan klassik poeziyanın əruz biliciləri və muğam ifaçıları ilə tanınan Abşeronda bu ənənələr qorunub saxlanılır, öyrənilir, qədri qiyməti uca tutulur. Buzovna sakini Hacı Kərbəlayı Soltan Əlizadə Abşeronun eləcə də Respublikamızın kəndlərini, şəhərlərini oba-oba gəzib, ötən yüzilliyin əvvəllərində yaşamış 80-dən çox dərvişin Rozaxanın, muğam biricisinin saralıb solmuş əlyazmaları ilə tanış olub, onların klassik ədəbiyyatla, muğam ifasılığı ilə bağlı fəaliyyətini araşdırıb. Azərbaycan dərvişləri və Rozaxanları adlı kitabı böyük zəhmət bahasına nəşrə hazırlayıb. Kitaba Aşıq Ələsgərin, Aşıq Abbasın, Aşıq Qurbaninin və başqa saz söz ustalarının dini mövzuda yazdığı şeirlərindən nümunələr də daxil edilib. Mən, deməli, Məşəd Səməd Nərdilanlı kişinin, deməli, evində oldum, Hacı Hidayət, müğamatşünas Hacı Hidayətin evində oldum. O mənə məlumat verdi atası haqqında. O qeyd elədi ki, mənim atam Siyah Leşkər müğamını çox gözəl oxuyardı, amma hal-hazırda o müğamı oxuyan yoxdur. Və mən bu ilə əlaqədar biraz axtarışlar elədim və bəzi xanəndələr qeyd edirlər ki, Siyah Leşkər müğamı vardır. Bəziləri deyirlər ki, bu müğam yoxdur, şöbədir. Hətta bu zonnalı xanəndə Məşəd Nəriman da belə bir söz dedi ki, mənim müəllimim Seyid Şunski bu barədə bizə məlumat veribdir. Bu vardır, amma təəssüf olsun ki, bizim yadımızda bir şey qalmayıbdır. Və mən axtarışlar elədim, bəziləri deyirlər ki, Bayatı Qacar, Bayatı Əcəm müğamlarının tərkibindədir. Bəziləri deyirlər, Zabul Seygah, Zəminxarə, Seygah Mübərriqə şöbələrindədir. Amma mən axtarışlar elədim, Əfrasiyab Bədəybəylinin Musiqi Lüğəti 1969-cu ildə çıxmış bu kitabında qeyd olunubdur ki, deməli, Siyah Leşkər Rastın Hüseyni şöbəsindədir. Və həmin onun haqqında da mən öz kitabımda Məşəd Səməd kişinin məqaləsi